Müğənni Fədaiyə Laçının doğmalarına açıqladığı vəsiyyəti gerçəkləşməyəcək. Buna səbəb isə tanınmış ilahiyyatçı Hacı Şahin Həsəninin bugün vəfat etməsidir. Sənətçi bu barədə sosial şəbəkədə yazıb. Çox acı xəbər oldu, Allah rəhmət eləsin. Yaxınlarıma demişdim ki, mən öləndə Hacı Şahin gəlsin. O gözəl sözləri ilə, şeirlə, qəzəllə məni dəfn edin. Bu arzum da gözümdə qaldı. Qeyd edək ki, ilahiyyatçı bugün səhər saatlarında ürək tutmasından vəfat edib. Çox sevirdim ki, hacı bizim dinimizin həqiqətən çox düzgün təbliğ edirdi. Yəni, bizim dinimizin bütün gözəlliklərini aşılayırdı. Bunu da hər kəs bacarmır. Nə deyim, valla, Allah rəhmət eləsin deyirik. Başqa işlər də Hacı Şahin çox gözəl, Allah nuru olan insan idi. Bu sözləri Baku Visiya açıqlamasında Milli Məclisin deputatı Jalə Əhmədova Hacı Şahinlə keçirilən vida mərasimində deyib. Bir gün gələn, bir gün getməlidir. Amma Hacı Şahin olan hörmətimizdən, istəyimizdən acımızı biruzə veririk. Bugün bura toplaşan hər kəs onu istəyir. Bu qədər insanın sevgisini qazanmaq asan məsələ deyil. Mənim şəxsən dinə gəlməyimdə çox böyük rol olub. Onun xütbələrini dinləyib, dini dərk etmişəm. Çox sevinirdim ki, Hacı bizim dinimizi həqiqətən çox düzgün təbliğ edirdi. Xatırladaq ki, din xadimi səhər saatlarında 48 yaşında ürək tutmasından vəfat edib.